Məhəmmədə baxma. Bax Məhəmmədə. Getdi. Saxla, saçını götür. Nə baxırsan? Nə baxırsın? Elə bilirsən, mən istəyirəm belə olsun. İndi dilini belə istəyirsən. Əlbəttə, nə olur? Get. Sözü deyim.
хорошо, хорошо, хорошо. Biləcəm gələn kimi biz dururuq, əllərimizə belə bilirik. Yasamıqları Firas, sən gələndə, gələndə. Hə, gəl, oturduz aşağı, oturun ikimiz aşağı. Fira idi, idi Fira, idi Zabirayev. Kürüz oradan çıxın. Məsələn, sən biz keçin edəyik. Nadir, Nadir, imitasiya ilə əlinə zəhəm. Söz bir dəmba seyirəm, kadırda, kadırda sən qorun. Əvət. Nadir, bir də əlinə, əlinə göstər o tərəfə. Ağzın altında anonla raporla çay içəcəyiz. Bu ağzın altında anonla raporla çay içəcəyiz. Gözəl. Bəs sən harada olacaqsan? Mən istəyirəm sən də bizim yanımızda olasan. Olacağım, mütləq olasan. Sənin əmrini yerinə yetirməyəm. Fira, girdin kadra. Ужас, да, нам сейчас. Потом, когда мы едем, да? Тяжелая походка, да?